Nikah müqaviləsi evlilik zamanı və sonra yaranan bir çox problemlərin qarşısını ala bilər. Region sakinlərindən soruşduq, onların nikah müqaviləsi var? Biz ailə qurarkən kəbin kəsirdik, sonra adi qaydada nikah zaks bağladı, amma nikah müqaviləmiz olmadı. Amma hal-hazırda bu mövcuddur, nikah müqaviləsi imzalamaq lazımdır. Bütün gənclər tövsiyə edirəm ki, gələcəkdə hər iki tərəfin, istər kişi, istər qadın, öz gələcək problemlərinin, bir çox hallarda problemlərlə üzləşməsin deyə, istər uşaq, istər ailə, istər ər tərəfdən bu cəhətləri nəzərə alaraq nikah müqaviləsini imzalaması vacibdir. Ailə qurmuşam, təxminən bir 15, 50 il bundan qabaq. Bizim atam anam gedib qızı alanda, qızın valideyni deyir ki, dedi, hə, razıyıq. Ondan sonra atam anam o qızın valideyninə deyir ki, dedi, gedək bunun, bunların mollada kəbini kəsirək, müsəlman tərəfindən. Ondan sonra zaks olan zatda, zaks eləndə bizi rəsmi hökumət tərəfindən zaks elətdirdilər. Onda heç bir müqavilə zadı yox idi. Qol çəkdik ki, biz ər-arvad olduq. Ev bölməyə zadı heç bir zadı yox idi. 1997-ci ildə mən ailə qurmuşam. O vaxtı dövlətin qanunu ilə bizim bu kabin də elətdirmişəm, zaks də elətdirmişəm. Nikah müqaviləsi o vaxtı yox idi. İndi şükür Allah var. İndiki cavanlara da mən üzümü tuturam ki, bu həm kabin, həm zaks elətdirsinlər, nikah müqaviləsi olsun. Dini bir müqavilə olubdur, bir də rəsmi nikah rəsmi olub, ancaq siz dediyiniz sənət olmuyor. Nikah müqaviləsinin möhtəliyi odur ki, gərək bir-birinə yeşidələr, əməl eləyələr, qanun pozuntulu eləməyələr, möhkəmə alə quralar, aləndə təməli möhkəm olandan sonra uzun ömürlü olur. Çünki imzalananda biraz məsuliyyət daşıyır da, hüquqi cəhətdən biraz imzalamayanda nəsə bir səhti yanaşır, imzalamaya ehtiyacı var. Təzə ailə həyatı qurmuşuq, üzr istəyirəm, amma hələ nikah müqaviləsi imzalanmamışam. Nikah müqaviləsi o şeydir ki, mən bu cür bilirəm ki, yəni tərəflər qabaqcadan gedirlər, razılığa gəlirlər. Bütün əmlakı, yəni əgər boşanma olarsa, yəni yarıya bölünsün. Bu baxımdan elə, yəni ailə həyatı qurarkən, nikah müqaviləsində gənclər ona görə getmir ki, bəzən bu valideynlərin narazılığa səbəb olur. Çünki deyirlər ki, məsələn, biz xeyir iş görmək istəyirik, qabaqcadan niyə biz boşanma haqqında danışmalıyıq? Yəni, bunun düşəri olar, düşməzi olar. Nikah müqaviləsi imzalamamışam, amma rəsmi nikah var. Mən məncə etibar olandan sonra hələ şey ehtiyac yoxdur. Mən eşitməmişəm, yəni o cürlə müqavilə imzalasınlar. Yəni, rəsmi müqavilə var hamısında nikah. Amma siz deyən formada müqavilə işləmişim, əskərmişim. Məncə ehtiyac yoxdur, yəni qarşılıq razılıqdan sonra, əgər ehtibar varsa, ehtiyac yoxdur. Ehtibar yoxsa, heç ümumiyyətcə, nikaha ehtiyac yoxdur. Bəli, bağlamışam. Olmalıdır nikah müqaviləsi, çünki şərtlər altında olur da bunlar hamısı. Gələcəkdə nəsə problem olmasın deyə, əlbəttə ki, lazımdır. Əksəriyyəti üstünlük vermir. Yəni, bunda gələcəkdə nəsə problem olmağına, yəni, belə şərait yaradırlar, belə deyək. Həmin olmağı daha düzgündür, məqsədə yoxundur. Nikah müqaviləsimiz mütləq zəruri şərt də yox. Çünki zaman biraz dəyişilibdir. Keçmişlərə bizim dövrümüzdə yazardılar, dəftərin bir olardı, oğlan öyündə bir olardı, qız öyündə. Saxlayardılar, bir sabah bir mübahisə olanda, bir dava olanda çıxardıb göstərərdilər. Ay, o, bulağa vermişim. Çünki qəsd eləyirlər, bilə-bilə. Mən bir 12 il icra nümayəndəsində dolanda görmüşəm ki, neçə davalar görmüşüm, da yox. Bax, bu davalarda belə şeylər, o çox üstün cəhətləri var onun. Mütləq lazımdır o. Nikah müqaviləsi mütləq bağlansa gözəl olar. Cəmaata, gənclərə kömək də olur, vallaha billaha. Evlilikdə, nə bilmək, bu biraz güvənsizlik kimi çıxır. Nikah müqaviləsi. Mal varlığı bölmək güvənsizlik kimi çıxır. Ona görə də, yəni şəxsən da gələcəkdir inşallah da. Belə olsa, mən qəbul eləmərəm bunu. Velosiped ekoloji cəhətdən ən təmiz nəqliyyat vasitəsi hesab olunur. Velosiped sürmək insanın həm fiziki, həm də zehni sağlamlığına yararlıdır. Region sakinlərindən soruşduq. Onlar velosipeddən istifadə edir.
Mən Quba məsələn Qaraçay kəndində yaşayıram. Məsələn orada velosiped sürməyə çox da pis baxmırlar. Çox yerlərə velosipedlə istifadə edə gedirik. Məsələn öz tarlamıza, bağımıza və nənəm babamın yanına gedəndə mən özüm velosipedlə istifadə edirəm. Yəni normal bir şeydir bu. Həm yollar da yaxşıdır, əlverişlidir. Və maşınlar da azdır hərəkət edir kənddə. Velosiped sağlamlıq üçün yaxşıdır. Yəni belə deyək də maşın minib gəzməkdənsə o daha xeyirlidir insana. Amma bizdə belə deyək də düzdür insanlar biraz pis baxırlar. Ya buna bax, nə eləyir, nə bilmək, nə ilişir əl-ayağa belədir. Amma olsa daha gözəl olar. O bir qayda qanun qoysalar yaxşı olar. Ki velosiped sürüşü üçün daha yaxşı olar. Mən Xaçmazda yaşayıram. Digər rayonlara baxanda Xaçmazda velosipeddən çox istifadə edirlər. Sağlamlıqdır. Özüm istifadə edirəm, sağlamlıqdır. Gözəl sağlamlıqdır. Mən ümumiyyətlə xanımların velosiped sürməyinə normal baxıram. Paytaxtda xanımlar daha çox sürürlər velosipedi, amma bölgələrimizdə çox az görüntülənir belə xanımların velosiped sürməyi. Ona görə o da ondan asılıdır ki, yəni bölgələrdə buna yaxşı baxmırlar da bizim mühitin psixologiyasından asılı olaraq. Velosiped öz şəraitim olduğuna görə istifadə edirəm. Xanımlara da məsləhət edirəm. Paytaxtda imkan olduğuna görə, şərait olduğuna görə istifadə edilən regionlarda pis baxdıqlarına görə istifadə eləmirlər. Ancaq məsləhətlidir. Qadınlarımıza, qızlarımıza məsləhət eləyərdim. Məncə normal bir şeydir, idmandır. İstifadə eləmək lazımdır. Qızlarımıza, xanımlarımıza lazımdır. Öz həyatımda şərait olduğuna görə mən də istifadə edirəm. Velosipedlə gəzmək üçün Gəncə şəhərində şərait yoxdur. Onun üçün yolun qırağında xüsusi yer ayrılmalıdır. Yolun sağ tərəfində. Çünki başqa dövlətlərdə, məsələn, Rusiyada, Çində, Hindistanda velosiped sürənlər üçün ayrıca yer ayrılıbdır. Amma Gəncə şəhərində belə bir şey yoxdur. Mən elə fikirləşirəm ki, velosiped sürmək həm sağlamlıqdır, həm də ki, bu ekologiyaya xeyli xeyir ola bilər. Bunu kimsə qıraqdan nəsə baxırsa, nəsə deyirsə, bu onun özünün xüsusiyyətidir. Mən müsbət baxıram, xanımların da velosiped sürməsi o da, yəni konstitusiyaya görə hər bir insanın eyni hüququ var. Yaşadığımız ərazidə şərait yoxdur hal-hazırda. Zdanyanın qavağında elə bir imkan yoxdur velosipedlə gəzməyə. Amma olsaydı çox gözəl olardı. Amma şəhərimizin o Yeni Gəncə da park var. Gözəl orada şərait yaradılıb velosiped sürməkdən ötəri. Biz gedib oradan çox istifadə edirik və çox razı qalırıq. Mənfi fikirdə olan adamlar belə olası olsa, biz onları o yola yönəltməliyik. Çünki bu çox gözəllikdir. Həm bizim öz sağlamlığımıza görə gözəldir, həm də havanın gözəlliyinə görə. Velosiped sürənlər yəni az deyil, var bizdə də, rayonda da var. Onu da deyim ki, çox yaxşı bir şeydir. Fizik üçün, ümumiyyətlə, yaxşı bir şeydir idman üçün. Bəli, bəli, sürürəm, istifadə edirəm, bəli. Kim pis baxa bilər ki, insan öz fikrincə məncə yaşamalıdır. Mən valla baxır insana da, belə mənə çox xoşdur sürəyəm. Qızlara pis baxıram velosiped sürməyə. Mənim qız xeyləri də yaramaz. Yaxşı baxıram. Rahatlıqla sürmək mümkündür ki, yol kənarlarında xətləri var. İstəyirəm, amma bacarmıram. Rəfiqələrim istifadə edir. Velosiped sürmək üçün yollar olmasa da, amma yollarımız yaxşıdır. Sürmək olar. Velosiped sürmək çox rahatdır. Pis baxılmır velosiped sürməyə də, yaxşıdır. Hər yerdə sürmək mümkündür. Bəzi sakinlər rayonlarda qızların velosiped sürməsinin yaxşı qarşılanmadığını deyir, amma bu ayrı seçkilik çoxlarını qane etmir. Bundan başqa müsahiblər velosiped yollarının olmasını da arzu edir. Nigah müqaviləsinin imzalanmasına isə regionlarda az rast gəlinir.